ona söz ola bilməz. Zima məncə təkcə musiqi yox, dostluq festivalı sayıla bilər. Çünki Zimada mən özümə çoxlu dost tapdım. Onlarla hələ də danışırıq, hələ də gəzirik. Çox yaxın dostluq. Həm də başqa millətdən də, yəni başqa millətdən, əlbəttə başqa millətdən olanlar da var. Təbii ki, burada da xarici dostlarımız da var. Onlar haqqında da biləcəksiniz. Меня зовут Кубч Даниил, мне 9 лет, я из города Алматы в стране Казахстан. Как тебе Баку, понравилось? Да, очень. Что тебе больше всего понравилось? Ну, больше всего мне, скорее всего, понравился вот этот даже я бы сказал, не театр, это какой-то дворец, это священный храм. Ты первый раз, да, в Баку? Да, первый. Ага. Подружился уже здесь со всеми? Ой, ну, со всеми, прям со всеми. А вот в дальнейшем хотел бы с кем-нибудь из участников или участниц спеть дуэт или продолжить вот что-нибудь связать с Азербайджаном? Ну, именно с Азербайджаном нет, но Ержан Максим. Ага. Идеальный выбор. Продолжение вот так и следует, да? Да, продолжение следует с Ержаном Максимом. Ага, а вот в каком ты стиле поешь? Вот интересно, вот для того... поближе. Ну, у меня как бы рок, поп-музыка. А с азербайджанским певцом, певиц кем-то ты вообще знаком с азербайджанской музыкой? Знаком был до фестиваля? Хамали и Навали. Это прям моя вообще самая любимая группа. Вот смотри, здесь Айгюн Кязымова, вот наша дива, да, азербайджанская дива. Ты ее не встретился с ней уже? Нет, но я пока с ней не встречался. Хочется увидеться, познакомиться? Конечно. Təbii ki, bu cür festivallar artıq ənənə halına çevrilir. Bəli, bəli. Özümü çox yaxşı hiss edirəm, hətta möhtəşəm hiss edirəm. Və mən öncədən bu hissi məndə yaşadanlar üçün yaxınlarıma təşəkkür edirəm, qəlblər mənə dəstək olmağa təbii ki. Və mən bütün iştirakçılara uğurlar arz edirəm özümlə bərabər. Zimma. Burada yeni dostlar yəqin ki, əldə elədin. Digər millətlərdən də. Ölkələrdən də. Bəli, çox maraqlıdır. Ən çox kimlərdən belə yaxın oldun? Qazaqlarla, təbii ki, düzün deyəsən Afrikanlarla çox maraqlılar. Yəni, onlar da deyəsən bizim aramıza qatılmaq üçün çox sevinirlər. Bu il sən Zimada yəni birinci dəfədir, yəni keçən ilkilərdə olmamış. Xeyr, bu gün iki dəfə doluram Zimada, amma belə yəni 3 yaşından böyük səhnələrdə çıxış edirəm bəli. Ümumiyyətlə, həyəcan yəqin ki, olmasın. Xeyr, təbii ki, yox, çünki yenə deyirəm, 3 yaşından mən səhnələrdəyəm, heç bir həyəcan yoxdur. Amma mən də bunun təbii ki, kimdə həyəcan varsa ona deyirəm, həyəcan olmasın. Həyəcan olanda, necə deyim, özün dacı sıxılırsın.